Prokuror Orxan Çəncərli 7 il 6 ay iş istədi. Ancaq təxirə salındı iyulun 27-sinə qədər. Amma saatını bilmədim neçəyə qədər. Ancaq mən sonra məhkəmədən sonra Orxan müəllimi qoymadım gedə. Prokuroru elə dedim otur yerində gözləmə sizə bir iki de. Mən dedim o narkotikləri gətir düz Finhanın qabağına bir prokuror olaraq da subut. Qoy Finhan o narkotiklərin bir-birinin adını desin. Əgər o bir cəzinin adını düz desə, nə bu narkotika nədir, nə üçündür? Mən onda oğluma istəyirəm elə ömürlük həbs cəzası verir. Bir dedim Allahla olun yine. Elman Quliyevin Allah balasını öldürsün. Elman Quliyev mənim uşağımı şərlə, böyüklərlə orada o Abruşu Nəcəf var. O stola, o verilən dövlətin stoluna o layiq deyil. Yani. O qədər ədəbsiz, ərkansız. Mən 15 dəqiqə onunla söhbət elədim mən. Haradasa 2 ay bundan qabaq. Mən tərqan apardı ki, gör, dövlətin stolu kimə təqdim olunub, sözünü bilməyərə. 28 yaşı var, ağzından nə bilim nə tökülür. Axırı mən durdum, çıxdım, dedim, qardaşım, mən səninlə söhbət eləmək istəmirəm. Ünhan Kərimli Azərbaycan Xalq Cəbhəsi Partiyasının Xətai rayon təşkilatının üzvüdür. Azərbaycanda yaşadığı vaxtı siyasi fəaliyyətlə, aktiv siyasi fəaliyyətlə məşğul olub, mitinglərin, tədbirlərin təşkilində aktiv iştirak edib. Sonra müalicə məqsədi ilə əslində onun ailə problemləri olub. Müalicə məqsədi ilə xaricə gedib, orada bir müddət mühacir həyatı yaşayıb. Mühacir həyatı yaşadığı vaxtda da siyasi aktivliyini qoruyub, saxlayıb, orada siyasi məhbuslara, azadlıq aksiyalarının aktiv iştirakçısı, hətta təşkilatçılığını edib və gözlənildiyi kimi Almaniyadan sonradan deport olunub Azərbaycana və deport olunan kimi də Azərbaycan hüquq mühafizə orqanları fürsəti vada verməyib, Pünhan Kərimli haqqında öz aləmlərində tədbir görüblər. Pünhan Kərimli şərlənərək həbs edilib və bugünkü məhkəmə prosesində bu bir daha sübut olundu, əgər buna təbii ki, məhkəmə prosesi demək olarsa. Məlum oldu ki, dövlət ittihamçısının sözlərinə ifadə etsək, Pünhan Kərimli belə nəticə çıxdı ki, Pünhan Kərimli gecə yatıb yuxusunda görüb ki, Əhmədli metrosu, kənd Əhmədlidə narkotik vasitə satırlar, durub gecə vaxtı gedib ora, düşüb küçələrə axtarıb və birdən-birə bunu orada görünür, həmən o narkotik tacirlər müşahidə ediblər və buna yaxınlaşıblar, ona narkotik vasitə təklif ediblər və bu təklif eləyən şəxsin, narkotik vasitə satan şəxsin kimliyi məlum deyil və bundan sonra gəlib onu güya xüsusi hansısa əməliyyat qrupu hazırlanıb, Pünhan Kərimli həbs edilib və s. Və burada artıq cinayət ittihamının absurdluğu ortaya çıxır. Yəni, bu mənzərəni hər halda izləyicilər də bunu təcrübələrinə əsaslansınlar ki, hansı narkotik istifadəçisi tanımadığı birdən-birə hansısa bir əraziyə gedə bilər və oradan hansısa narkotik vasitə axtara bilər. Yəni, bunun özü ilə absurdluğunu sübut edir. Vəkil, hörmətli Cavad bəy, məhkəmə prosesi zamanı ifadələri öz müdafiə hüququna istifadə elədi. Sübut elədi məhkəmə prosesində ki, Pünhan Kərimli polis bölməsində demək, ciddi təzyiqlərə məruz qalıb, hətta ona işgəncələr verilib, bu barədə də artıq məlumatlar var və onun bir növ, eldirilə desək, boynuna qoyulub bu cinayət faktı. Bir mənalı olaraq cinayət sifarişlidir, Pünhan Kərimli sifarişli olaraq həbs olunub, o bir daha sübut olundu. Dövlət ittihamçısı 7 il 6 ay müddətinə azadlıq məhrum edilməsini tələb elədi məhkəmədən. Məhkəmə də indi öz həmkarlarının məzuniyyətə çıxmasını nəzərə alıb, məhkəməni biraz uzun müddətə 27 iyul saat 12:00-ə təyin elədi. Məhkəmə prosesi ilə bağlı bu qədər cinayətin qurama olması hər kəs artıq şübhə doğurmur və biz Azərbaycan Xalq Cəbhəsi Partiyası olaraq Azərbaycan hakimiyyətindən bu kimi siyasi sifarişləri dayandırmağı, dünyada gedən proseslərdən nəticə çıxartmağa çağırırıq və Pünhan Kərimli başda olmaqla bütün siyasi məhbusları dərhal və qeyd şərtsiz azad etməyə çağırırıq. Pünhan Kərimli deyir ki, işgəncələrə məruz qalır. Bəli, əslində hər zaman biz gəlib məhkəməyə materialın qapağında eyni şeylə üzləşirik. İşgəncələr haqqında çox sayda məlumatlar verir, lakin məhkəmələr buna heç bir vaxt məhəl vermir. Bugünkü işdə də eyni proses baş verir. Biz bundan əvvəlki məhkəmələrdə gördük ki, saxta ittihamlarla, narkotiklə şərlənən insanlar var idi. Lakin
insan özü haqqında müdafiə eləmək üçün deyir ki, mən filan həmin tarixdə ümumiyyətlə həmin ərazi Əhmədli ərazisi kimi göstərilir. Əhmədli ərazisində ümumiyyətlə olmadı, telefondan çıxarışlar edə bilərdilər. Amma görünür ki, məhkəmələr bunlara heç birini, ümumiyyətlə son zamanlar var ki, məhkəmələrdə baş verənlər onu göstərir ki, vəsadətlərin heç bir təmin olunmur. Əslində bu vəsadətlərin təmin olunmaması onu göstərir ki, məhkəmələr bir tərəfli qaydada məhkəmə aparılır və bu hansısa sifarişin yerinə yetirilməsidir. Həm də bunun fəaliyyəti var idi. Bu Azərbaycan Xalq Cəbhəsinin üzvlərindən biri idi Xətai rayon üzrə. Və məlum məsələdir ki, yenə də bu siyasi oyunlar oynanılır və bunun nəticəsində də bu kimi həbslər baş verir.